Nuh surəsi. Mərhəmətli və rəhimli Allahım adıyla. Həqiqətən biz Nuhu öz qəvminə göndərdik və dedik: Sən öz qəvmini onlara ağrılı acılı bir əzab gəlməmişdən əvvəl xəbərdar et. O dedi: Ey qəvmim, şübhəsiz ki mən sizi aydın bir tərzdə xəbərdar edənəm. Allah'a ibadet edin. Ondan qorxun və mənə itaat edin. Belə etsəniz, o sizin günahlarınızdan keçər və sizə müəyyən vaxtda k möhlət verər. Həqiqətən, Allahın müəyyən etdiyi vaxt gəlib çatdıqda əsla təxirə salınmaz. Kaş biləydiniz, o dedi. Ey Rəbbim, Mən xalqımı gecə də, gündüz də dəvət etdim. Amma dəvətim onların haqdan qaçmalarını daha da artırdı. Sən onları bağışlayasan deyə mən hər dəfə onları imana dəvət etdikdə onlar barmaqlarını qulaqlarına tıxıyır, paltarlarına bürünür, küfrlərində israr edir və ötgəm ötgəm təkəbbürlənirdilər. Sonra mən onları aşkarcasına dəvət etdim. Sonra mən onlara həm uca səslə, həm də gizlicə bildirib dedim: "Rəbbinizdən bağışlanmanızı diləyin. Həqiqətən o çox bağışlayandır. O sizin üzərinizə bolbol -bol yağış göndərər, var dövlət və oğul uşaqla sizin imdadınıza çatar. Sizin üçün bağlar salar və çaylar yaradar." Necə olub ki, siz Allahın böyüklüyünü layiqincə uca tutmursunuz? Axı o sizi mərhələlərlə yaratdı. Məgər Allahın 7 göyü təbəqə-təbəqə necə yaratdığını görmürsünüz? Ayı bir nur, günəşi də çıraq etmişdir. Allah sizi torpaqdan bir bitki kimi bitirmişdir. Sonra o sizi ora qaytaracaq və yenidən çıxardacaqdır. Allah yeri sizin üçün xalı təki döşədi. Belə etdi ki, orada geniş yollarla hərəkət edəsiniz. Nuh dedi: "Ey Rəbbim, onlar mənə asi oldular və var dövləti övladı özünə zərərdən başqa bir şey artırmayan bir adama tabe oldular. Onlar Mənə qarşı böyük bir hiylə işlətdilər və özlərinə tabe olanlara dedilər: "Öz məbudlarınızı tərk etməyin, vəddi, süvai, yağousu, yaougu və nəsri tərk etməyin." Artıq onlar çoxlarını azdırmışlar. Sən də zalımlara azğınlıqdan başqa bir şey artırma. Onlar öz günahlarına görə suya qərq edildilər və oda atıldılar. Onlar özlərinə Allahdan səvai köməkçilər tapbadılar. Nuh dedi: "Ey Rəbbim, kəfirlərdən yer üzündə bir nəfəri belə sağ qoyma. Əgər sən onları sağ qoysan, onlar qullarını azdıracaq və yalnız günahkar kafir övladlar doğub törədəcəklər. Ey Rəbbim, məni, valideynlərimi, evmə mömin kimi daxil olanları və bütün mömin kişi və qadınları bağışla. Zülmkarların isə ancaq hələkini artır.